Vətən müharibəsində öz qəhrəmanlıq hekayəsi olan hərbiçilərimizdən biri də Ruslan Əsədovdur. O, Samux rayonunun İnstitut qəsəbəsində dünyaya göz açıb. Ruslan ailəsinin tək oğul evladı idi. Hərbi əməliyyatlar başlamadan bir müddət öncə həqiqi hərbi xidmətə yollanır. O, güclü fiziki göstəriciləri sayəsində xüsusi təyinatlı qüvvələrdə xidmət edib. Vətən müharibəsində ön cərgələrdə yer alıb qəhrəmanımız. Bir çox çətin döyüşlərdə iştirak edib. Torpaqlarımızın azadlığı uğrunda ağır əməliyyatlardan uğurla çıxıb. Son döyüşü isə Murovda olur. Sentyabrın 25-i ailəsi ilə son danışığı olur. 26 sentyabrda 2-ci Qarabağ müharibəsi başlayır. Müharibə başlayan gündən Ruslandan xəbər çıxmır. Bir müddət əlaqə kəsilir. Yalnız anasının yuxusuna gəlir. Anası onu qaranlıqda üşüyərkən görür. Ailədə öz narahatçılığını bildirir. Məhz bundan sonra atası onun axtarışına çıxarkən məlumat alır ki, Ruslan həlak olanların siyahısındadır. Murov dağda Ömər postunda gedən döyüşlər Ruslanın son döyüşü olur. Bununla ən uca zirvəyə, şəhidlik zirvəsinə ucalır. Onun da arzuları vardı, həyata bağlı idi. Çox xəyalları vardı, hər zaman yaxınları ilə bölüşərdi. Atası Rövşən Əsədov deyir ki, daima vətəninə bağlı olub. Ən böyük istəklərindən biri də xüsusi təyinatlı qüvvələrdə xidmət etmək olub. Bacısı Leyla Əsədova isə qardaşının xatirələri ilə yaşayır. Əsədovlar ailəsində hər zaman orduya böyük maraq olub. Bu maraq Ruslanı daha da hərbiyə ruhlandırır. Orduya olan sevgisini artırır. Hərbi sahəyə olan həvəs Ruslanı idmana bağlayır. Hələ uşaq yaşlarından karate ilə məşğul olur. Bir çox uğurlar qazanır. Nüfuzlu yarışların qalibi olur. İndi Əsədovlar ailəsində bir şəhid adı var. Hansı ki bu adla bütün Azərbaycan fəxr edir. Ailənin tək təsəllisi isə vətən müharibəsində qazanılan qələbə torpaqlarımızın azad olmasıdır. Ruslan Əsədov Gəncə Şəhər Bülbül adına 3 saylı uşaq musiqi məktəbinin tar sinifini bitirmişdi. Onu tanıyan müəllimlərinin yaddaşında qalan xatirələr. Ruslan haqqında nə demək olar? Ruslan digər şagirdlərdən seçilməyən bir şagirdir. Həmişə oğulu kimi digər şagirdlər kimi hərbi dərsinə gəlirdi, gedirdi. Dəhim müəllimin sinifində çalışırdı. Çox məsum uşaq idi, gülərdi, məsum bir uşaq idi. İmtahanlar ərəfəsində ciddi hazırlaşmalar var. Hiç fikirləşməzdi ki, məsələn, bu cəbhə bölgəsində gedib bir hazırlıq bir qəhrəmanlıq göstərdilər. Yəni, inanılmaz bir şeydir. Ancaq görürsünüz, onun daxilində olan vətənə məhəbbət nə qədər güclü olur ki, o cəbhə bölgəsində özünü qəhrəman kimi döyüşüb göstərilməmişdir. Həm o valideynlərlə başsağlıq verirlər, həm o valideynlərlə demək istəyirəm ki, siz şəhid evladı böyütmüşsünüz. O şəhidliyi ən yüksək bir zirvədir. Oğlunuz da həmin zirvəyə qalqa bilmişdir. Allah rəhmət eləsin. Ruslan bizim ən sevimli şagirdlərimizdən biri olub. Ruslan çox tərbiyəli, çox mərifətli uşaq idi. Ruslanın üzündə bir nur var idi. Həmişə də üzü gülərdi Ruslanın. Mən bir şöbə müdürü kimi Ruslan dildən imtihanı götürürdüm. İmtihanda çox həyəcanlı olurdu Ruslan. Çox həyəcanlı olurdu. Deyirdim Ruslan nəyə görə belə həyəcanlanırsan ki, indi çalışacaqsan, imtihanı verəcəksən də. Deyirdim əlimə, heç nədən belə imtihandan qorxduğum kimi, heç nədən qorxmuram. Doğrudan da Ruslan qorxmaz oldu. Adi bir imtihan verməkdən qorxan Ruslan yaba düşmandan qorxmadı. Getdi, vuruşdu və vətənin uğrunda şəhid oldu. Biz Ruslanın və bütün şəhidlərimizin
qabağında baş əyirik, onlarla qurur duyuruq. Allah onların ailələrinə səbir versin, əzizlərinə səbir versin. Allah bütün şəhidlərinizə rəhmət eləsin, məkanlar cənnət olsun. Şəhidlər Allah'ın olsun, Allah'ın olsun, Allah'ın olsun. Cəm bütün qazilərimizə Allah'tan şəfa diləyirəm, əskərlərimizə can sağlığı diləyirəm. Allah hamısını qorusun. Vətən uğrunda şəhid olan Əsəd Ruslanı nəzəri müəlləsiyəm. Mən deyim ki, çox bacarıqlı, çox çalışqan, sakit biləriz və hamının məhəbbətini, hətta müəllimlərin də, şagirdlərin də məhəbbətini qazanan bir şagird idi. Allah bütün şəhidlərimizin valideynlərinə səbir versin. Şəhidlər hər zaman qəlbimizdə yaşayır və yaşayacaq. Hər bir müəllimin iş fəaliyyətində bir çox şagirdlər olur. Əlbəttə ki, onların içindən sayılan, seçilən olur, yadda qalan olur. Ruslan məhz belə şagirdlərdən idi. Məsuliyyətindən, utancaqlığından, diqqətindən cəlb edirdi özünə. Çox xeyir ki, bugünkü gün mən onu bir şagird kimi yox, şəhid kimi alıram. Allah ona rəhmət eləsin. Son Əsədova müəllimləri Güləruz məsuliyyətli, sakit şagird kimi xatırlayır. Artıq hər kəs onu milli qəhrəman kimi, Gəncənin şəhidi kimi xatırlayacaq. Biz müəllimlər fəxrlə öz şagirdlərimizə Ruslan Əsədovu göstəririk və deyirik ki, bizim məktəbin yetirməsidir. Allah bütün şəhidlərə rəhmət eləsin. Bəli, hər kəsin yaddaşında qalan sakit Güləruz şagird artıq qəhrəman şəhid kimi Güləruz olaraq gözlərini əbədiyyata yumdu. Şəhidlik zirvəsinə ucaldı. Biz müəllimlər onu hər zaman qürurla anırıq və şagirdlərimizə məktəbimizin qəhrəmanı kimi nümunə çəkirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin.